Buzlar itib gönüllərdən Deyəsən Saadet qaçıb önümdən Göydəniz kükrəyib hey Coşur, ağlayır Taleyim, bəxtim Güssəm, kədərim Sənə çatmır Necə yanına gəlin Sonu yoxmuş həsrətin Hay mələyim Qalma gittir sənin Uzaq olur səfərin Səni hər an gözləyir Son nəfəsin Təşəkkür edirik İlqar bəy. Mahnın müəllifini qeyd eləyim. Mahnın müəllifini mütləq qeyd eləyək ki, onlar bizdən inciməsinlər. Çox gözəl bir bizim savadlı bir bəstəkarımız var, Natiq Qəzənfəroğlu. Hə. Mahnı onundur və Məryəm Əlibəylinin sözlərinə olan bir mahnıdır. Düzdür, biz dostum mahnısını istədiyi oxuyaq, amma mələyin mahnısını verdilər, amma birazdan dostumu da oxuyarıq. İnşallah, inşallah. Təşəkkür edirik fanınız üçün. Sponsorumuzdan söhbət açmaq istəyirəm. Bakıda bir ünvan var ki, onu hər kəs tanıyır, hər kəs bilir. Bu, Niyel Sarayıda əziz tamaşaçılar, fərqli dizayn, maraqlı üslub, yüksək keyfiyyət axtaranlar məhz Niyeli seçirlər. Avropa və milli mətbəximizin ən ləziz tamlarını da Niyeldə dadmaq olar. Peşəkar səviyyədə xidmət Niyelin daha bir özəlliyi və gözəlliyidir. Ümumiyyətlə, Azərbaycanımızda, həyatımızda önəmli tarixlər var ki, biz bu tarixləri unudulmaz xatirəyə çevirmək istəyirik. Bu yaxın, bu baxımdan Niyel sizin arzularınızı gerçəkləşdirməyə hazırdır. Ünvan. Nəsim rayonu 3-cü mikrorayon dairəsinin yanı əlaqə nömrələrini xatırladıram. 012-430-95-66, 050-430-95-66. Mövzumuzu birazdan davam etdirmiş olacaq, əziz tamaşaçılar. Ən geniş səs diapazonuna malik olan ifaçılarla bağlı ilə bizim sujetimiz də olacaq. Amma irəliyən dəqiqələrdə hal-hazırda isə reklamlar. Sponsor Şad günlərinizin məkanı Niyel Şadlıq Sarayı.